Vacib xəbərləri qaçırmamaq üçün kanala abunə olun. Sabunçu rayonu ərazisində törədilmiş ağır cinayətin üstü isti izlərlə açılıb. Bilək ki, iyunun 9-u saat 22 radələrində Sabunçu rayonu ərazisində 2003-cü il təvəllüdlü Süphan Cəfərovun üzərində xəsarət izləri olan meyid aşkar edilib. Cinayət işi üzrə həyata keçirilmiş əməliyyat tədbirləri nəticəsində cinayət əməlinin 2003-cü il təvəllüdlü İlham Xanlarov tərəfindən şəxsi münasibətlər zəminində törədilməsi məlum olub. Faktla bağlı Sabunçu rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci yəni qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başladılıb. İlham Xanlarov polis əməkdaşları tərəfindən şübhəli şəxs qismində tutularaq istintaqa təhvil verilib.